Aşıq Namiq Fərhadoğluna ağır itki öz verib, bu barədə o özü məlumat yayıb, atasının vəfat etdiyini bildirib. Evimi niyə yıxdın, ay ata, məni niyə yetim qoydun, savadsız həkimin ucbatından getdin. Ötən gün futbol oynayarkən vəfat edən Bakı Ağır Cinayətlər Məhkəməsinin hakimi Siyavuş Hacıyev Kəlbəcər rayonundan olub. Modernazın məlumatına görə 1961-ci ildə anadan olan hakim uzun müddət hüquq-mühafizə orqanlarında müxtəlif vəzifələrdə çalışıb, daha sonra fəaliyyətini hakim kimi davam etdirib. 2018-ci ildən Bakı Ağır Cinayətlər Məhkəməsinin hakimi olub. Məlumata görə Siyavuş Hacıyev ailədə 3 övlad, 2 qardaş, 1 bacı olublar. Onun əvvəllər hüquq-mühafizə orqanlarından işləyən qardaşı Bəhruz Hacıyev də gənc yaşlarında dünyasını dəyişib. Mərhumun atası Şəmkir rayonunda həkim kimi fəaliyyət göstərib.